Qubalı məktəbli görmə engəlli insanlar üçün süni intellektlə işləyən əsa hazırlayıb. Quba şəhər Mehrab Niftəliyev adına texniki təmayüllü liseyin 10-cu sinif şagirdi olan Zamiq Şükürovun hazırladığı ağıllı əsa günəş enerjisi ilə işləyir və görmə engəlli insanın maneəsiz hərəkətini tam təmin edir. Maniyeni tutur gördüğünüz kimi və 50 sol tərəfində 3 dəfə toxundur. Ona sağ yolu yoxladır və sağda yol var, sağa toxundur. Bu deməkdir, sağdan dön və sağdan get. Süni intellekt vasitəsilə proqramlaşdırılan alət əlillər üçün musiqi səsləndirə və onları dünyada baş verən yeniliklərdən də xəbərdar edə bilir. Hesablaması maksimum 4 metrdir. Ancaq mən burada 2 metr eləmişəm. Çünki 4 metr o qədər yəni, lazım olmur görmə engəlli insana. 2 metr olması məncə kifayət edir burada maneəni tutmağa görə. Digərlərin əsas üstünlüyümüz öz virtual asistanın olmasıdır. Bu virtual asistan görmə engəlli insana kitab oxuya bilir, hava durma haqqında məlumat verə bilir. Daha sonra park modu var. Park modunu sakitləşdirici bir mahnı açır və görmə engəlli insanların rahat oturması üçün bir skamya tapır. Skamyada kompüterdə OpenCV kitabxanası ilə yazılmış kod sayəsini tapır əlbəttə ki. Daha sonra əsas funksiyalarını bir də gündəlik xəbərləri görmə engəlli insana çatdıra bilir və görmə engəlli insan həyatını daha rahat keçirə bilir. Yəni. Zamiq Şükürov 2-3 mart tarixlərində Bakıda keçirilən Robotex Azərbaycan Avrasiya çempionatında birinci yerə layiq görülüb. O, həmçinin Texnoqafqaz festivalında da proqramlaşdırma üzrə birinci yeri tutub. Mənim uşaqlığımdan bəri bir hədəfim vardı ki, hər hansı bir cəmiyyətə və ya hər hansı bir topluluğa bir xeyrim dəysin. Yəni bir yəni faydam olsun və bundan sonra qərarlaşdırdım ki, ağıllı əsa hazırlayım görmə engəlli insanlar üçün. Düzü ilk dəfə də biraz çətin alındı bu sxemləri toplamaq, alqoritmini hazırlamaq. Deriv 2.0-ı hazırladım. Hədəfimi gerçəkləşdirməyə doğru hal-hazırda gedirəm. İnşallah daha da yaxşılaşdıracağam bunu və görmə engəlli insanların həyatını daha da asanlaşdırmağa kömək edəcəm. Məktəbli öz ixtirasını daha da təkmilləşdirərək dünyaya çıxara bilmək və görmə engəlli insanların həyatını asanlaşdırmaq arzusundadır. Cəfər Talıb, Nəzrin Müşfiq qızı, APA TV Quba.